hədislər onun öldürüdür ki, Peyğəmbər yad olunur ki, əxlaqı yad olunsun, Peyğəmbər yad olunur ki, həyat tarzı yad olunsun. Mən Peyğəmbərimizin nurlu həyat tərzindən bir neçə nümunəni demək istəyirəm ki, inşallah, əlhəmdülillah, bilirsiniz, əlhəmdülillah, hər bir cür yaşayırsınız. Amma belə də bir daha zəhinlər üzə tədərəsin deyəm. İslam Peyğəmbərinin barəsində buyurardılar, buyururlar ki, İslam Peyğəmbəri uşaqların yanından keçəndə uşaqlara salam verib keçərdir. Çox təəssüf olsun ki, əksər müsəlmanlar, yəni belə deyək, uşağın özündən özü böyük olduğuna görə salam gözləyir. Amma Peyğəmbərin əxlaqı budur. Buyurur ki, فَيَمُرُّ عَلَى السُّبْيَانِ فَيُسَلِّمْ عَلَيْهِمْ Peyğəmbərin, Peyğəmbər uşaqların yanından keçəndə onlara salam edir. Peyğəmbər təvazökarlıq əlaməti olaraq yerdə otururdu, yerdə yatardı. Peyğəmbər məclisin ən aşağı yerində oturardı. Peyğəmbər məclisin boş yerində oturardı. Bunlar hamısı Peyğəmbər əxlaqıdır. Peyğəmbər gülməzdi, təbəssüm edirdi. Amma belə deyə bəzi, yenə deyə bizim məclisdəki inşallah adamlar yoxdur, güləndə belə deyək. Yaşadığımız məntəqənin başında gülüşünü səsli işidir. Bu Peyğəmbər əxlaqıdır. Daha sonra Peyğəmbərin əxlaqı bu əbarəsində buyururlar ki, insanların ən təvazökarı idi. Daha sonra buyururlar ki, əxlaqı barəsində İslam Peyğəmbəri haqqı nüfuz edərdi. Yəni, haqqı deyərdi, haqqı yerlərdi, haqqı tələb edərdi. Hərçənd ki, o haqq özünün və sahabələrinin, dostlarının ziyanına olsa bilər. Biz adət eləmişik ki, əksəriyyətimiz haqq öz tərəfimizdə olanda haqqı deyirik. Amma haqq bizim tərəfimizdə olmayanda təşdük adam tapılar ki, haqqı öz əleyhinə olduğu halda eyvan edəsin. Bir gün İslam Peyğəmbəri sallallahu aleyhi və aleyhi və səlləm əyləşmişdir belə mədislərin sahabələri ilə buyurdu ki, ləxi, mənim qardaşlarına salamı getir. Ətrafındakilər dedilər, ya Rəsulallah, bizi deyirsən, buyurdu, yox, siz məni görürsünüz, sözümü işitmişsiniz, möcüzələrimi görürsünüz, Qur'anımı oxuyuram sizlərə iman getirirsiniz, amma zaman gələcək, bir vaxt insanlar ax kağızın üstündə qara yazıda mənim, qara yazı ilə adımı oxuyub mənə iman getirəcəklər, olardı mənim qardaşlarım. Allah-u Teala bu mənada hər birimiz Peyğəmbərin qardaşı qərar versin. Allah bizim o salamın ünvanı qərar versin. İnşallah Muhammed var, Muhammedə salam az üçün. Ey müsəlman ümməti, şöhrət Muhammeddir. Dini ürfan, mərifət, hikmət mərhəmmətdir mənə. Yurt da bir, İslam da bir, Allahu Əkbər andımız, həm vətən